Dekabrın 23-də Fransa prezidenti Emmanuel Macron Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında Emmanuel Macron Ermənistan və Azərbaycan arasındakı münasibətlərə, həmçinin Azərbaycanın Laçın rayonundan keçərək Xankəndi şəhərinə gedən yoldakı vəziyyətə toxunub. Prezident Ilham Əliyev Azərbaycanın Laçın rayonundan keçərək Xankəndi şəhəri istiqamətində olan yoldakı vəziyyətlə bağlı qeyd edib ki, Azərbaycanın vətəndaş cəmiyyəti nümayəndələri Rusiya sülh məramodlarının müvəqqəti yerləşdiyi ərazimizdə faydalı qazıntı yataqlarının qanunsuz istismarına və bunun nəticəsində ətraf mühitə vurulmuş ciddi zərərə etiraz edirlər. Dövlət başçısı Rusiya sülh məhramlarının müvəqqəti yerləşdiyi ərazilərimizdə yaşayan sakinlərin bu yoldan mülki və humanitar məqsədlər üçün istifadədə maneənin olmadığını, başqa təəssüflərə lüzum olmadan Beynəlxalq Qırmızı Xaç Komitəsinin yerli ofisinin xətti ilə tibb maşınlarının keçidlərinin təmin edildiyini vurğulayıb. Dövlət başçısı vətəndaş cəmiyyəti nümayəndələrinin əsas tələbinin faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması və ərazidə ekoloji monitorinqin fəaliyyətinin aparılması nın təmin edilməsi olduğunu bildirib. Söhbət əsnasında prezident İlham Əliyev həmçinin Ermənistanın Azərbaycanə məxsus 8 kəndi hələ də işğal altında saxladığını qeyd edib. Emmanuel Macron Fransanın Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşmasına, sülh müqaviləsi üzrə danışıqların davam etdirilməsinə dəstək verməyə hazır olduğunu bildirib. Prezident İlham Əliyev regional məsellərə münasibətdə tarazlıq və qərərsiz davranışın vacibliyinə toxunaraq frankofoniya və bəzi başqa beynəlxalq təşkilatlarda Azərbaycan eləyinə olan fəaliyyətlərin təəssüf doğurduğunu diqqətə çatdırıb